Damla Neşriyatı, Check-up 6, sınav imtihanı, 1. sınıf, sualı 22. Görürük ki burada mesele verilmiştir. Vardı, stekanları hesaplayak, sayını tapak. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. Vardı, 9 stekan. Stekan. Sındı, 3 stekan. 1, 2, 3, 3 stekan var. 3 stekan. Kaldı sual. Biz kalan stekanların sayını tapmak için var olan stekanların sayından sınan stekanların sayını çıkmalıyık. 9'dan 3'ü çıxırıq. Yani vardı 9 stekan, sındı 3 stekan. 9 çıxı 3 beraberdir 6. 6 stekan. 6 stekan kalmıştır. İndi isə bəndlərə baxırıq. A bəndində 1, 2, 3, 4... 5, 6, 7. 7 stekan təsviri verilmişdir. Bu doğru deyil. B bəndi 1, 2, 3, 4, 5. 5 stekan verilmişdir. Bu da doğru deyil. C bəndində 1, 2, 3, 4, 5, 6. 6 stekan təsviri verilmişdir. Bəli, bu doğrudur. Qalan stekanların sayı 6 ədəddir. Doğru cavab C bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.